Tədbir iştirakçıları əvvəlcə Xocalı faciəsində həyatını itirən 63 uşağın xatirəsinə havaya şarlar buraxıblar. Akçalında davam etdirilən tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Qəddarlığına görə bəşər tarixinə qanlı iz salan, təkcə Azərbaycan xalqına deyil, bütün insanlığa qarşı yönələn Xocalı qətliamından bizi 27 il ayırır. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə baş verən Xocalı soyqırımı bəşər tarixində ən qanlı faciələrdən biridir. Soyqırım zamanı 63 uşaq, 106-sı qadın, 70-i qoca olmaqla 613 Xocalı sakini qətlə yetirilib, 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirib, düşmən gülləsindən 76 uşaq olmaqla 487 nəfər yaralanıb, 1275 nəfər əsir götürülüb. Tədbirdə çıxış edən 39 nömrəli baxçanın müdiri Esmira Musayeva, baxçalar üzrə metodist Aynur Şirinova və digərləri qeyd ediblər ki, hər il Xocalı faciəsinin il dönümünü Respublikamızda və dünyanın müxtəlif ölkələrində ürək ağrısı ilə qeyd olunur. Faciə ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondu, xüsusi olaraq fondun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət kampaniyası çərçivəsində hər il silsilə tədbirlər reallaşdırılır. Daha sonra balaca fidanlar vətənpərvərlik mövzusunda şeirlər söyləyib, mahnılar ifa edib, səhnəciklər nümayiş etdiriblər. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.